Salam, xoş gördük, hörmətli müəllimlər, müəllimliyə namizəd olan şəxslər, eyni zamanda abituriyentlər. Hər birinizi xoş gördük. Bu günlərim sizinlə Məhəmməd Hüseyn Şəhriyarın Türkün Dili şeiri üzərində iş aparacaq. Görək, bu şeir bizə imtahanda düşsə, biz onu necə cavablamalıyıq, nələrə diqqət eləməliyik. Mən burada şeirin izahını sizə təqdim eləyəcəm. Anlaşılması üçün və eyni zamanda ümumi qeydlərimizə diqqət edəcək ki, bunlar bizə imtahanda problem yaratmasın. Şəhriyarın Türkün dili şeiri və ya Türkün dili qəzəli rədifli əsərdir, rədif olmazdı. Ümumiyyətən bu əsərin yazılma səbəbi Cənubi Azərbaycanda Azərbaycan dilinə qoyulan qadağanın olduğu dönemdə Şəhriyar tərəfindən böyük cəsarətlə yazılıbdı. Yəni qadağanın olduğu bir dönemdə yazılıbdı da bir belə deyək də cürət tələb edirdi ki, bunu Məhəmməd Hüseyn Şəhriyar bacarmışdı. Gəlin başlayaq. Allah getmədən əvvəla biz gəlin burada biz lüğətimizlə tanış olaq. Lüğəti belə göstərməkdə məqsədim odur ki, müvafiq olaraq işlədikcə lüğətlərdən necə istifadə edəcəyimizə də diqqət eləyək. Ləfz sözdür, kəlmədir. Kəsil yorğun əzgin deməkdir. Həmil sakit, yumşaq xasiyyətli deməkdir. Təşxis fərqləndirmə, tanıma, təyin etmə. Ərbab yiyə sahib mənasında işlənib. Pəxil paxıl deməkdir. Mitil dağılmış köhnə yorğan döşək deməkdir. Səlsəbil cənnətdə olan çeşmənin adıdır. Ehsas duyma hiss etmədir. Ehsas hiss sözündən ifadə edə bilərik bunu. Qəzil keçidükü deməkdir. Sərt keçidükü. Riqqət ürək yumşaqlığı, eyni zamanda təsirlənmə, şəfqət belə də mənalandırılır. Demək ki, burada bizim üzərində işləyəcəyimiz məsələlər ki var. Gəlin diqqətlə onları nəzərdən keçirək. Görək biz burada hansı mənanı, nəyi, eyni zamanda nəyin üzərində işləyəcəyimizə aydınlıq gətirək. Deməli, əziz müəllimlər və abituriyentlər, bu şeir dilində ərəb fərs mənşəli sözlərin işlənməsi görünür. Düzdür, bu türkün dili şeiri olsa da, müəllif dilində, belə deyək də, Fars və Ərəb mənşəli sözlərdən istifadə edib. Yəni, bu, belə deyək, həmçinin onun yaşadığı mühit və yaxud da gördükləri, yaşadığı dönəmdəki istifadə olunan dilin bolluğu, hansı dilidirsə, onunla bağlı yazıbdır. Ümumiyyətlə, yadınıza saxlayın ki, Şəhriyarın yaradıcılığında əsas aparıcı dil Fars dili olubdur, amma ana dilli şeirlərin də yazmışdır. Amma yaradıcılığı nə qədər qəribə görünsə də, yaradıcılığında böyük kütləvi əsər çoxluğu, yəni fars dilində yazılıbdır. Baxaq, türkün dili tək sevgili, istəkli dil olmaz. Ayrı dilə qatsan, bu əsil dil əsil olmaz. Yəni, türkün dili kimi sevgili, istəkli bir dil olmaz. Dili, belə deyir, tərifləyir, dili öyür. Dil sevgili, istəkli dil olmaz. Ayrı dilə qatsan, bu əsil dil əsil olmaz. Yəni, demək istəyir ki, bu dili başqa dilə qatsan, bu dili başqa dilin sözləri ilə yamasan, istifadə eləsən, bu dil öz əsilliyini, öz orijinallığını itirər. Yəni, əsil olmaz. Burada gördüyümüz kimi qafiyə sistemi ilə də elə davam edir. Qafiyə sistemində biz nələri görürük burada? Qafiyə sistemində AA gedişatını görürük. Deməli, AA gedişatını buradan görürük. Bu niyə yazmadı? Deməli, AA qafiyə sistemidir. Olmaz olmaz sözləri isə bizim rədiflərimizdir. Dil əsil sözləri burada isə qafiyə yaradan sözlər sayılır. Demək, türkün dili tək sevgili, istəkli dil olmaz. Ayrı dilə qatsan, bu dil əsil dil olmaz. Öz ləfsini, ləfs bayaqlarım dedik, söz. Söz. Farsa ərəbə qatmasa şair, şiirin oxuyanlar, eşidənlər kəsil olmaz. Kəsil, əsil, dil. Bu sözlər bir-birinə qafiyədir. Olmaz sözü də bizim rədifimizdir.
Öz ləfsini farsa ərəbə qatmasa şair, şeirin oxuyanlar eşidənlər kəsil olmaz. Hə deyir ki, öz ləfsini ərəbə farsa əgər şair qatırsa, yəni ləfs sözünü farsa ərəbə şair qatırsa, o şeiri oxuyanlar neyniyər, yorular, əzgin olar. Deyir, əgər şair öz sözünü ərəbə farsa qatmasa, onda şeiri oxuyanlar da neyniməz, yorulmaz, əzgin vəziyyətə düşməz. Şeirin gərək ehsas ilə riqqətlə qarışsın. Kənd əhli bilirlər ki, doşabsız xəşil olmaz. Bu da xəşil sözü, yəni qafiyə yaradan sözdür. Deyir, şeirin gərək ehsas ilə riqqətlə qarışsın. Riqqət nədir? Riqqət ürək yumşaqlığı, təsirlənmə deməkdir. Yəni, riqqətə gəlməkdir, deyə məsəl üçün. Şeirin gərək ehsas, ehsas nədir? Ehsas hisslə, duyğu ilə. Yəni, deyir, şeir hisslə, duyğu ilə qarışmalıdır, riqqətlə, ehsasla, riqqətlə qarışmalıdır şeir. Yəni, o şeiri, belə deyim də, biri var, səsləndirən zaman biz onu adi söz yığını kimi deyək. Bir də var, biz onu intonasiya ilə deyək. Onda nə zaman bu şeirə bənziyir? İntonasiya olanda şeirə bənziyir. Adi oxunanda isə sanki söz yığınıdır. Onu deyək ki, şeir gərək hisslə, yəni eyni zamanda təsirli şəkildə deyilsin. Çünki bunu da biz necə mənalandırır mükəmməl şəkildə? Axı, doşabı da biz doşab bilirik ki, bəhməzdir, xəşil də bilirik ki, yeməkdir də. O xəşilə nə tökürlər? Doşab tökürlər və onu elə qarışdırıb bir yerdə yeyirlər. Yəni, doşabsız xəşil olmur. Sanki şeirin də hiss və riqqətlə qarışmasını doşabla xəşilin qarışması kimi mənalandırır. Yəni, şeirin gəli ehsasla riqqətlə qarışsın. Kənd əhli deyir, bilirlər ki, doşabsız xəşil olmur da, yəni şeiri hissiz, riqqətsiz təsəvvür eləmək olmaz. Bu o deməkdir. Məndən də nə zalım çıxar oğlum, nə qisasçı, bir dəfə bunu anla. İpəkdən qəzil olmaz. Deyir, məndən nə zalım çıxar oğlum, müraciət var. Diqqət eləyirsiniz burada. Oğlum, nə qisasçı, deyir, məndən nə zalım çıxar, nə qisasçı. Bir dəfə deyir, bunu anla ki, ipəkdən qəzil olmaz. İpək yumuşaq olur, qəzil də nə deyir? Keçi tükü deməkdir. Keçi tüküdə diqqət eləmişiksə, əgər çox sərt olur. Yəni, durub, məsəl üçün, haradasa görmüşsünüz ki, keçinin tükündən bir yastıq, daha doğrusu bir döşək düzəlsinlər, bir yorğan düzəlsinlər, yox. Çünki sərt olur və ip kimi olur da, kəndir kimi olur sanki. İpək də yüp yumuşaq olur. Yəni, deyir, mən yumuşaq adamam. Mən, o deyir, safam, təmizəm. Yəni, belə bir insanam. Yəni, məndən qəzil olmaz. Yəni, təbii ki, söhbət burada dildən söhbət gedir. Yəni, dil özü deyir ki, dil ipək kimidir. Və ondan qəzil olmaz. Ondan o sərtlik olmaz. Dil incə dildir. Yəni, bunu demək istəyir. Yəni, ipəkdən, yəni, yumuşaq bir şeydən qəzil ortaya çıxa bilməz, yəni. Müqayisə edir də bunu bir yerdə. Ötməz oxumaz bülbülü salsan qəfəs içirə. Bu zaten aydın olur. Deyir ki, əgər bülbülü qəfəsin içərisinə salsan, o ötməyəcək, yəni oxumayacaq. Dağdaşda doğulmuş dəli ceyran həmil olmaz. İndi nədir məsələ? Azərbaycan dili elə bir ki, qarşısına qadağa qoymaqla bağlıdır. Yəni deyir ki, Azərbaycan dilini sən qəfəsi saldıqca o işləyini itirəcək. Amma bir şeyi də unutma ki, deyir, dağdaşda doğulmuş dəli ceyran həmil olmaz. Həmil burada nə mənada işlənir? Sakit, yumşaq, təbiətli deməkdir. Yəni, deyir, Azərbaycan dili çox işlək dildir. Yəni, dağdaşda doğulmuş dəli ceyranı yumşaltmaq olmaz. Yəni, Azərbaycan dilinin işləkliyinin qarşısını almaq olmaz. Deyir, ötməz, oxumaz, bülbülü salsan qəfəsi. Deyir ki, bülbülü qəfəsinə salsan, yəni, qadağalar qoysan, o ötməz, oxmaz. Amma deyir ki, dağdaşda doğulmuş, əgər bu dəli ceyrandırsa, o heç vaxt həmil ola bilməz. Yəni, onu neynəsən də o işlənəcək. Yəni, dağdaşda doğulmuş dəli ceyran həmil olmaz. Yəni, dilin işləkliyinə qadağa qoya bilməzsən. Dil
daim işləkdir və sən onu yumşalda bilməzsən. Sonra sözlər də cəvahir kimidir əsli bədəldən. Təşxis verən olsa bu qədər zirzibil olmaz. Deyir, sözlər də cəvahir kimidir. Cəvahir bilirik ki, qiymətli deməkdir. Deyir ki, sözlər də cəvahir kimidir əsli bədəldən. Yəni, sözlər də əvvəldən cəvahir kimidir. Yəni, əvvəlindən, öz əzəlindən cəvahir kimidir əsli bədəldən. Təşxis verən olsa. Təşxis nədir? Təşxis, belə deyək də, fərqləndirmək, tanımaq, təyin etmək. Yəni, təşxis verən olsa bu qədər zizibli olmaz. Deyir ki, bunu fərqləndirən, qiymətli olanı, dəyərli olanı seçib ortaya çıxardan olsa, bu qədər zirzibil ortaya çıxmaz. Yəni, bu qədər lazımsız söz ehtiyatı, lazımsız kəlmələr ortaya çıxmaz. Deyir, sözlər də cəvahir kimidir, əsli bədəldən, yəni əvvəldən, əzəlindən, kökündən təşxis verən olsa, yəni bunu sesi fərqləndirən olsa, yəni göstərən olsa ki, bu dəyərlidir, onda bu qədər zirzibil ortaya çıxmaz. Daha sonra davam eləyək. Bir dəqiqə. Davam eləyirik buradakı digər misralarla. Baxaq görək nə deyir burada. Deyir ki, şair ola bilməzsən anan doğmasa şair. Missən, abalam, hər sarı köynək qızıl olmaz. Deyir, əgər şair, deyir, şair ola bilməzsən, anan doğmasa şair. Deyir, əgər sən şair, anan sənə şair doğmayıbsa, sən şair ola bilməzsən. Yəni, elə bir şairli yanadan gəlmə olur. Missən, abalam, hər sarı köynək qızıl olmaz. Belə mənalandırır ki, sən əgər anadan doğulandan şair deyirsənsə, sonradan da şair ola bilməzsən. Çünki sən missən. İndi qızartdaqlığın var deyə, qırmızı o qızıla bənzərliyin var deyə, sən qızıl olası deyilsən ki, sən missən. Missən, abalam, hər sarı köynək qızıl olmaz. Çünki mis də qızıl kimi rəngə sahib olur da. O da deyir ki, sən əgər anan şair doğmayıbsa, özünü öldürməklə deyir, şair ola bilməzsən. Çünki elə bir sən bir missən. Elə hər sarı şey qızıl hesab oluna bilməz. Budur. İnsan odur. Burada odur, yəni odur. Odur, insandır ki. İnsan o insandır ki, insan odur ki, tutsun bu zəlil xalqın əlindən. Bu zəlil xalqın əlindən Allahı sevərsənsə, bu insan zəlil olmaz. Deyir, insan odur ki, bu zəlil xalqın əlindən tutsun. Allahı sevərsənsə, bu insan zəlil olmaz. Yəni, deyir ki, insan o adamdır ki, bu yazıq insanların, bu pis vəziyyətdə yaşayan adamların əlindən tutur. Allahı sevərsənsə, bu insan zəlil olmaz. Yəni, deyir, əgər sən Allahı sevərsənsə, yəni, insanlıq da, xalqının zəlil insanlar bu zəlil günə qalmaz. Əgər belə deyək də, əgər hər kəs, belə deyək, Allahla hərəkət eləsə, Allahı ilə hərəkət eləsə, vicdanı ilə hərəkət eləsə, bu qədər zəlil xalq ortaya çıxmaz. Zəlil vəziyyət ortaya çıxmaz. Yəni, bunu nəzərdə tutur burada. Sonra deyək ki, millət qəmi olsa bu çocuqlar çöpə dönməz. Yəni, millətin qəmini çəkənlər olsa, millətin bu dərdinə dərman axtarmaq istəyənlər olsa, bu uşaqlar da çöpə dönməz, yəni arıq vəziyyətə düşməz. Burada bir, belə deyim də, burada bir təzad var. Deyə bilərsin, mələ, bu təzad nədən ibarətdir? Fikir verin burada. Deyir ki, millət qəmi olsa, yəni çəkən olsa bu millətin qəmini, bu uşaqlar çöpə dönməz, yəni arıqlayıb pis günə düşməzlər. Ərbablarımızdan da qarınlar təbil olmaz. Yəni, burada ərbab nədir? Ərbab sahib ağa mənasındadır. Yə mənasındadır. Onların, deyir, qarınları o qədər şişib ki, yeməkdən. Qarınları təbil. Təbil nədir? Nağara da, belə deyək. Dub-dub vururlar. Məsələn, bax, ondan da.
Yəni deyir ki, millətin qəmini çəkən olsa bu uşaqlar çöpə dönməz. Ərbablarımızdan da qarınlar təbil olmaz. Yəni deyir, uşaqlar çöpə dönür, amma ərbabların qarınları təbil kimi. Yəni nağara kimi, o yekə nağara kimi şiş qabağa çıxır. Elə bir qarın nağaraya çevrilir. Yəni qarınlar təbil olmaz, yəni izləşməz. Təzad verir. Deyir, uşaqlar çöpə dönür, ərbablar isə qarnı təbilə dönür. Sonra deyir, Fars şairi çox sözlərini bizdən aparmış. Yəni deyir, Farslar çox sözləri bizdən belə deyək də götürübdülər. Sabir kimi bir süfrəli şair pəxil olmaz. Yəni burada Sabiri nümunə gətirir ki, yəni Sabir kimi bir şair süfrəli şair pəxil olmaz da, yəni Sabirin yaradıcılığından Farslar nəsə götürə bilər. Yəni nümunə deyir de Sabir olmasın Nizami olsun, Nizami olmur Füzuli olsun, sonra nə bilim Səməd Vurğun olsun, kimsə olsun da, yəni burada Sabir kimi şair paxıl ola bilməz. Yəni Azərbaycan şairi ümumi götürək. Azərbaycanın şairi paxıl olmaz. Yəni Fars ondan söz götürə bilər. Biz paxıl deyil. Yəni bizim dilimiz o qədər zəngin bir dildir ki, o dildən başqa dillər də istifadə edə bilər. Bunu demək istəyir. Türkün məsəli folkloru dünyada təkdir. Xan yorğanı kənd içində məsəldir, mitil olmaz. Maraqlı beytdir bu. Türkün məsəli, burada Türkün məsəli deyəndə, yəni Türkün atalar sözü, məsəli, nə bilim folkloru, məsəl xalq ədəbiyyatı dünyada deyir təkdir. Yəni birdir, yəni öndədir. Yəni Türkün məsəlinin folklorunu yüksək dəyərləndirir, hətta dünyada tək olduğunu vurğuluyor. Və bu Türkün məsəlinin bu təkliyini xan yorğanı hesab edir. Çünki xanın yorğanı indi qiymətli olur da, belə deyək. Xan yorğanı kəndin içində bir məsəl kimi çəkilir. Və mitil olmaz. Mitil nədir? Dağılmış, cırılmış, sökülmüş vəziyyətdə olan deməkdir. Yəni deyir, xan yorğanı kənd içinə məsəldir. O nətər biri yaxşı bir şey tapır, biri imkanlı olur, onun yaxşı şeyləri var da. O deyirlər, məsəl üçün, o filan kəsin belə bir şeyi var, filan kəsin belə bir şeyi var. Hamıda yoxdur, onda var. Görsən, onun olan o bahalı bir şeyi məsəl kimi çəkilir. Yəni, Türkün məsəli də, folkloru da dünyada təkdir və bu da xan yorğanı kimi, xan yorğanı kimi hər yerdə qiymətlidir, dəyərlidir və mitil ola bilməz. Yəni, bir ikinci misra, birinci misranı açmış olur da bu beytlərdə. Sonuncu beytə gəlin nəzər yetirək. Görək, sonuncu beyt bizdən nə soruşur? Sonda deyir ki, bu Şəhriyarın təbi kimi çimməli çeşmə. Yəni bu Şəhriyarın təbi kimi çimməli çeşmə. Yəni Şəhriyarın təbinə bənzəyən bu çeşmə, yəni bu su olan yer, yəni bulaq Kövsər ola bilər. Amma demirəm Səlsəbil olmaz. Burada Səlsəbil, Kövsər bulaq adıdır. Cənnətdə bulaqdır. Eyni zamanda Səlsəbil də bulaq adıdır. Testlərdə bəzən yazırlar ki, Səlsəbil Təbrizdə olan bulağın adıdır. Bu xeyr, bu yanlış yanaşmadır. Bu cənnətdə olan bulağın adına deyilir. Deyir bu Şəhriyarın təbi kimi çimməli çeşmə, yəni təbinə oxşayan çimməli çeşmə, yəni su qaynayan yer, bulaq Kövsər ola bilər. Amma Səlsəbil ola bilməz. Demək ki, burada olmaz sözü nə oldu? Olmaz sözü rədifimiz oldu. Bədii xüsusiyyətlərinə baxdıqca qafiyə quruluşları A, A, B, A, C, A, D, A, yəni bildiyimiz qəzəl qafiyəsidir. Rədifimiz var, amma əsər rədifinə görə adlandırılmayıb. Əsər Türkün dili, yəni əsər ümumi məzmununa görə adlandırılıbdır burada. Yəni əsərdə nə rədifə görə adlandırma, nə birinci misrasına görə adlandırma deyə bilmərik. Sonra gəlin baxaq görək burada nədən söhbət gedir. Əsər iki lirik növdədir. Həcmcə kiçik əsərdir. 12 beytdən ibarətdir. İkilik şeir şəklindədir. Beytlər formasında yazılıb. Qəzəl janrında yazılıbdır. Qafiyəsi gördüyümüz kimi qəzəl qafiyəsidir. Sözü olmaz sözü rədifdir. Qəzəl dilinin aydınlığı sözlərin dəqiq seçimi ilə diqqəti cəlb eləyir. Təbii ki, dili aydın olsa da dilində ərəb fars mənşəli sözlər istifadə olunur. Hətta burada Şəhriyarın özü belə öz qoyduğu qaydanı pozub. Bu nə mənada işlənib?
deyir ki, öz ləfsini farsa, ərəbə qatmasa şair. Özü belə deyir, amma ki, özündə, özünün şeirində elə ərəb-fars mənşəli sözlər kifayət qədərdir. Şah dövründə ana dilimizin sıxışdırıldığı, bu dilə danışmağın qadağan edildiyi dövrdə yazılmışdı. Bu, böyük cəsarət idi. Şairin qənaətinə görə Azərbaycan dili əsil, ana dili kimi bu dildə danışanlar üçün əziz və istəklidir. Türkün dili calaq sevmir və başqa dilə qatmaq olmaz. Bu, birinci beytdə bunu gördük. Türkün dili şeirində ana dilinin sıxışdırılması, ona qadağaların qoyulmasına etiraz səsi ucaldılır. Təbii ki, müəllif də bu məqsədlə yazıb. Əsərdə müəllif mənəvi varlığımız olan dilə qarşı biganəliyi qəbul eləmir. Bu dildə yaranan kamil sənət əsərlərindən onların bəhrələnənləri fəxrlə diqqətə çatdırır ki, yəni görürsüz başqa dillər Farsın çox şairləri bizdən öz sözlərinin çoxsunu aparıbdır. Bu dilin calaq sevmədiyini vurğulayır. Dili danmaq onun inkişafını ləngitmək qeyri-mümkündür. Yəni, orada da deyir ki, bu aktiv dildir də. Yəni bu həmil ola bilməz. Yəni dağdaşlar olmuş dəli ceyran həmil olmaz. Əsərin yazılma səbəbləri nədir? Ana dilinin sıxışdırılması, ana dilində danışmağın qadağan olunması, şovinist dairələrin böhtanları əsərin yazılma səbəbi hesab edilir. Şeirdəki türkün məsəli ifadəsi zərbi məsəl mənasındadır. Şifahi xalq ədəbiyyatı nəzərdə tutulur ki, yəni türkün məsəli folkloru dünyada təkdir. Folklor da şifahi xalq ədəbiyyat nümunəsi kimi yadda saxlaya bilərik. Loru dilləşdirən sözün yanlış mənada anlaşılmaması üçün işlədilən ifadə deyil. İşlənən sözün yanlış mənada anlaşılmaması üçün işlədilən ifadə deyil. Yəni burada türkün məsəli formasında işlənibdir. Bəzən biz lor dildə bir söz işlədirik. Türkün məsəli belə işlədir ya. Həmin o mənada işləmir. Sadəcə bu türkün məsəli, yəni zərbi məsəli, yəni folklor mənasında deyilib. Şeirdə insan odur ki, tutsun zəlil xalqın əlindən misrasında od alov mənasını daşımır. İfadə insan odur şəklində anlaşılmalıdır. Bunu bayaqlarım dedik. Əsərdə məşhur satirik şairimizin adı çəkilib, Sabirin. Əsərdə müəllif ciddi mətləblərə toxunub və bunun həlli yollarını göstərib, diqqət edin. Əsərdə türk folklorundan da söz açılıb. Türk olmayan millətlərin bu dildən bəhrələndikləri vurgulanıb. Bundan həzdəki daha doğrusu fərəhlə danışır. Milli dəyərimiz olan dilimizə türk hökmdarlarının biganə yanaşması əsərdə toxunulmayan cəhətlərdəndir. Yəni biz bayaqlarını təhlil elədik. Orada yazılmayıbdır ki, hökmdarlar biganə yanaşıbdır. Əsərdə azadlıq uğrunda mübarizəyə yer verilməyən məqamlarda yer verilməyib qısacası. Yəni azadlıq uğrunda mübarizə, nə bilim, döyüş və s. belə şeylər yoxdur. Əsərdə vətən birliyindən, bütövlüyündən danışılmır. Belə bir şey də yoxdur. Bu Heydər Bəyəsalan poemasına aid ola bilər. Əsərin ilk lirik qəhrəmanı müəllifin özüdür. Şairliyin anadan gəlmə olduğunun fikrini söylüyür. Orada da deyir, şair ola bilməzsə anadan doğmasa şair. Şairmişsən abalam hər səri köynək qızıl olmaz. Belə bir hissə də var idi. Əsərdə müəllif sözləri cəvahirə bənzədir. Şeirin hiss və şəfqətlə qarşılmalı olduğunu fikrini dilə gətirir. Yəni şeir riqqətlə, şeir hisslə qarışmalıdır. Bu sanki elə bir ki, xəşəli doşabsız yeməkdir də, elə əgər qarışmırsa. O qarışmağın da doşabsız xəşil olmaz kimi ifadə eləyibdir. Bu qədər müəllimlər və abituriyentlər, ümid edirəm bu sizə köməkli eləyə bildim bu mövzuda. Sualınız olsa aşağıya qeyd edə bilərsiniz. Kanala abunə olub paylaşmağı unutmayın. Sağ olun.